Bu gün saat 9:30 radələrində 6 nömrəli marşrut xətti üzrə hərəkət edən avtobusda texniki nasazlıq səbəbindən mövcud avtomatik qoruma sistemini işə salıb, sərnişinlər düşürülüb və avtobus qaraja yönləndirilib. Sərnişinlər arasında xəsarət alan yoxdur. Bəs yanğın zamanı nə etməliyik və nəyi qətiyan etməməliyik? Cərrahlar qeyd edirlər ki, yanıq hadisəsi baş verən zaman xəstəyə ilk tibbi yardımın necə göstərilməsi çox vacibdir. İlk tibbi yardımın səhv göstərilməsi yanıq yarasını had ağırlaşmasına səbəb ola bilər. Yanıq hissəsini 10-15 dəqiqə soyuq su altında saxlamaq, mümkün qədər cəld hərəkətlərlə həmin hissəni zədələmədən paltarı kəsib çartmaq lazımdır. Əgər paltar bədənin zədələnmiş hissəsinə yapışıbsa, onu yaradan qoparmaq olmaz. Bu halda paltarın həmin sahəsini yara ətrafı boyunca kəsmək lazımdır. Yanıqlar zamanı ilkin tibbi yardımın xarakteri yanığın dərəcəsindən və sahəsindən asılıdır. Yüngül və sahəsi çox da geniş olmayan yanıqlar zamanı ilkin tibbi yardımı zədələnmiş sahəsinin soyuq olmasından başlayırlar. Çox təəssüf ki, bəzən evdə yanan sahəyə diş məcunu, kartof, yağ, yağlı məlhəmlər, vazelin vəsair sürtürlər. Həkimlər deyir ki, bu qəti qadağandır. Bununla siz yanan dəridən istiliyin xaric olunmasının qarşısını alırsınız. Yanıq sahələrinə heç vaxt yod, brilliant yaşılı, yəni zilonka, kaliyum permanganat, yəni marqancovka və digər bu tipli antiseptikləri sürtmək də olmaz. Həmçinin yanıq sahəsini heç bir halda sidiklə təmizləməyin. Sirkəcəştən keçirilmiş kartof və ya kartof qabığı vəsait bərbuk kimi vasitələr qoymayın çünki bu zaman siz yaraya infeksiya sala bilərsiniz. Yanığı su ilə yuyub daha sonra xəstəni təcili yardıma çatdırmaq lazımdır.